Tunan axşam saatlarında Rusiya qoşunlarının bir hissəsi Bakhmut şəhərinin şimal qabrindəki müdafiə mövqelərindən çəkilib. Nazirliyin bəyanatında Bexivka su anbarının əlverişli şəraitini, yəni bu Rusiya Müdafiə Nazirliyi əlverişli şəraitini nəzərə alaraq cənubdakı rus qoşunlarının Molo i Nifka ərazisində daha yaxşı müdafiə mövqeyi tutmasına görə deyibdir. İndi görürsünüz nə baş verir. Lakin Wagner qrupunun rəhbəri Yevqeni Prigojin bildirib ki, Rusiya qoşunlarının geri çəkilməsi təəssüf ki, yenidən toplaşmaq deyil, qaçmaqdır. Rusiyanın bəyanatı Kiyev qüvvələri, Kiyevin qüvvələrinin Bakhmut ətrafında təxminən 2 kilometr irəli irəldiyini elan etməsindən bir neçə saat sonra təsadüf edir. Ukrayna müdafiə nazirinin müavini Hanna Maliar deyib Deyib. Düşmən böyük zanlı qüvvə ikisinə məruz qalıb. Qoşunlarımız Bakhmut ərazisində 2 kilometr irəliləyib. Bu həftə Bakhmutda heç bir mövqeyə itirməmişik, tam tərsı mövqelər aldıq eləmişik. Qərb matbuatında yer alan xəbərlərə görə, Rusiya və Ukraynanın bəyanatları Ukraynanın Bakhmut ətrafındakı torpaqları uğurla geri almasının ilk ətraflı ilk ətrafu olub. Britaniyanın Nəşri Ukraynanın çoxdan gözləndiyi yas hücumunun başladığını, Daily Mail nəşri isə Rusiyanın işğal altındakı Kharkiv vilayətində yaşayan minlərlə insanın təxliyəsinə göstərsə verdiyini yazır. Bakhmutda ərazilərin geri alınması Ukraynanın son 6 ayda əldə etdiyi ən böyük qazan kimi şəhr edilir. Hərbi analitlər geri çəkilməni dağıdıcı gərginlik kimi qiymətləndirərək Kiyevin müharibənin ən qanlı toquşmaları yerdən Moskvanın əsas hədəfi olan Bakhmutda rus qüvvələrini müasirə almaq üçün koordinasiyalı addım atdığını irəli sürüblər. Əslində burada çox açıq və aydın şəkildə, dostlar, Rusiyanın hansı vəziyyətdə olduğunu ab açıq ortalığa qoyur. Hər dəfə deyirik, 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 amma təəssüflə qeyd eləmək istəyirəm ki, bazı tamaşaçılarımız, bazı izleyicilerimiz, hatta bizim bazı bir çox vatandaşlarımız bu deyilenlerin heç birine inanmadı. Ama yavaş yavaş zaman gösterir ki, deyilenler düzdür. Yani bir zöncanı yere yıkan aslan onun boğazına dişini salar, yavaş yavaş bala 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 onun nefesini keser. Öldürenden sonra onu yavaş yavaş parçalayar ve öz ailesine yemeliyer. Bugün Rusya'nın da o zamışın vəziyyətine boğazına yapışıblar, nəfəs getdikcə daralır, daraldıqca çırpınmalar çoxalır, çırpınmalar çoxaldıqca da parçalanmalar çoxalır. Artıq Müdafiə Nazirliyi, Vaqner, hamsi də da bir-birinə, Daxili İşlər Nazirliyi və keçən verlişdə də mən oxuduğum kimi Facebook. Bunlar hamsi də bir-birinə artıq. Rusiyada yəqin ki, bu yaxın vaxtlarda, yəni yaxın vaxtlar deyəndə bu ilin sonuna qədər yəqin ki, çox ciddi şəkildə çatılar əmələ gələcək.